Bu gün Lənkəran şəhər Heydər Əliyev mərkəzində 18 oktyabr Dövlət Müstəqilliyi gününə həsr olunmuş tədbir keçirilib. Tədbirdə mərkəzin direktoru Reyhanə Sadıqova çıxış edərək Azərbaycan Respublikasının dövlət müstəqilliyinin bərpasından söz açıb. Bildirdi ki, dövlət müstəqilliyimizi 1991-ci ilin 18 oktyabr tarixində əzmkarlıq bahasını əldə etmişik. Qazanılan bu uğurun həm daxili, həm də xarici düşmənlərin hesabına itirilmək təhlükəsində olduğuna baxmayaraq, xalqımızın ümummilli lideri Heydər Əliyevin hakimiyyətə yenidən qayıdışı müstəqilliyimizə yeni nəfəs verdi. Heydər Əliyev əvvəlcə vətəndaş müharibəsinin qarşısını aldı, Ermənistanla atəşkəsə nail oldu və Azərbaycanda inkişafın təməli qoyuldu. Azərbaycan ordusu yenidən təşkil edildi, nizam-intizam gücləndirildi, mühüm siyasi və iqtisadi islahatlara başlanıldı. Ulu öndər Heydər Əliyevin Azərbaycanın qüdrətli dövlətə çevrilməsinə yönəlmiş müdrik siyasəti bu gün prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Azərbaycan gündən günə daha da güclənir, qüdrətlənir. Son illərdə Azərbaycanın iqtisadiyyatında, hərbi quruculuğunda elm, mədəniyyət, səhiyyə, təhsil, idman, insanların sosial müdafiəsi sayəsində böyük uğurlar əldə edilib. Tədbirin sonunda məktəblərin ifasında müstəqillik gününə həsr olunmuş şeirlər səsləndirilib.